Sual verilir ki, insan günah edir, tövbə edir və Allahdan o haramdan uzaqlaşdırmasını istəyir. Amma dəfələrlə qayıdır eyni günaha, yəni səbəb nədir? Səbəb insanın həm tövbədə olan səmimiyyətindən də asılıdır və eyni zamanda tövbə etdikdən sonra tövbəsini qorumamasından da asılıdır. Gərək insan tövbə edəndən sonra tövbəni qorusun. Onu da necə qoruyur insan? Və onu ona günahı xatırladan yerə getmir və insanların yanına getmir, dostların, yoldaşların və yaxud da hər hansı bir səbəb varsa, onunla günah xatırlanırsa, ora getməməli. İnsan nə qədər tövbə etsə belə, əgər ona günahını yadına salan yerə gedəcəksə, tövbəsi qorunmayacaqdır. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, İttəqillah heythumə kunt, yəni harada olursan ol, təqvalı ol. Yəni bu çox olduqca gözəl bir qaydadır ki, yəni sən salamat qalmaq istəyirsənsə uzaq olmalısan. Uzaq olmalısan. Hardan uzaq olmalısan? Fitnədən uzaq olmalısan, şərdən uzaq olmalısan, günahdan, günaha düşürən yerdən, səbəbdən, günah xatırladan. Yəni bu yerlərdən uzaq olmalısan ki, qoruna biləsən. Əgər yaxın gedib özünün qorunmağını istəyirsənsə, yəni düşünürsənsə, bil ki, özünü aldadırsan. Yəni insan kimliyindən asılı olmayaraq, nə qədər imanı güclü olsa belə, yəni insan uzaq olmalıdır ki, o günahı unutsun. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm alimlər gətirdiyi hikmətlərdən biri də odur ki, cavan insan zina edərsə həm qamçı vurulardı, 100 qamçı vurulduqdan sonra 1 il sürgünə göndərərdi. 1 il, yəni uzaq bir yerə. Və hikmətlərdən biri də odur ki, artıq onu unutsun. Yox, buradan qamçılandı, yenə o fitnənin yanına insan gedəcəksə, yenə düşmə ehtimalı böyükdür və həmçində digər günahlar da belədir. Deməli, xülasə odur ki, insan tövbə etdisə, tövbəsini qorumağa çalışmalıdır, yəni oradan uzaq olmalı, o günahdan, hansı ki o günaha tez-tez düşür və yaxud da evdədirsə, onu itirməlidir. Telefondursa, əgər bilirsə ki, onu özünü saxlaya bilmir, orada haramlara baxır, günahlara baxır, onu ümumiyyətlə itirməlidir. Başqa, onu günaha düşürməyən telefonla əvəz etməlidir.